Maraqlı və əyləncəli suallardan ibarət ikinci videomuzu sizə təqdim edirik. Birinci videonun linki rəy bölməsində, eyni zamanda bu videonun sonunda olan pəncərədə sizə yerləşdirəcəm. Oxşar videoların da linklərini rəy bölməsində yazacağım. Baxmanız məsləhətdir. Siz bu sual, bu video ərzində yaranan, sizə təqdim olunan suallara cavabı rəy bölməsində yazın. Daha sonra bizim öncədən yazdığımız cavablarla yoxlayarsınız. Baxaq bizim fikirləriniz, sizin fikirlərinizdən nə qədər üst-üstə düşəcək.